this thing called love. I just can't handle it, this thing called love. I must get around to it, I ain't ready. Crazy little thing called love. Finalı səbirsizliklə gözləyirəm və buna çox ciddi yanaşıram. Yarım final mərhələsində özümü tam göstərə bilmədim və çalışacağım ki, finalda öz vokal və rəqs imkanlarımı tam göstərə bilim. This thing, I call love, I just, I can't handle it. This thing, I call love, I must get around to it. Crazy little thing, call love. The goose, my baby, she knows how rock and roll. She drives me crazy. She gives me hot cool feet when she leaves me in a cool, cool spot. There goes my baby, she knows how to rock and roll. She drives me crazy, she gives me hot and cold fever. Then she leaves me in a cool, cool sweat. Hazırda oxuyacağım mahnı və performans barəsində düşünürəm. Düşünürəm ki, final gecəsi səs ön planda olmalıdır. İnşallah Azərbaycanı Eurovizionda təmsil etmək üçün final gecəsi əlimdən gələnin ən yaxşısını edəcəm. Baby, you and I. You and I. You and I. Just you and I, you and I, you and I, oh yeah, you and I. Just you and I. Əvvəla finala keçdiyimə görə çox şadam. Düşünürəm ki, yarım finalda öz istədiyim kimi özümü göstərə bilmədim, nümayiş etdirə bilmədim. Onun üçün biz komanda ilə çox gərgin məşqlər edirik. Bütün günü vokal dərsləri alıram, rəqslərlə məşğul oluram. Çünki Azərbaycanı Eurovizionda təmsil etmək mənim uşaqlıqdan arzumdur. Onun üçün də əlimdən gələni edəcəm ki, final konsertində özümü layiqincə nümayiş etdirə bilim. It's every time I see your smile. It's the way you look tonight. All on mine. You got me down on my knees. I'll be waiting till you say you do. And every time you say goodbye, I'm about to lose my mind. My mind. You got me head over heels, and I'll never turn away from you.
Hamıya salam. Mən də çox səbirsizliklə finalı gözləyirəm və finala çox ciddi hazırlaşıram. Və finalda söz verirəm ki, tamaşaçılarımızın ümidlərini doğrultacam. Orada çox maraqlı ifalar, çox maraqlı şov olacaq. Ayın 12-si Qala konsertdə izləyin məni. Özümə əlbəttə ki, inam var, finala keçdim və buna çox şad oldum. Musiqiçilərlə, dostlarımla, evdəkilərimlə, yaxınlarımla məsləhətləşərək belə də hazırlaşırıq. Musiqini, mağlarımı, xoşuma gələn mağlarımı seçirəm. Vokal üzərində də çalışıram, rəqs, performans. Çalışıram ki, ən mükəmməl çıxışım məhz finalda olsun. Əslində mən çox cazı, soul-u, balada, funk musiqisini caz sevirəm, xoşlayıram və bu janrlara üstünlük verirəm. Amma Eurovision səhnəsində daha çox pop janra üstünlük verdim. Artıq 4-cü ildir ki, mən milli seçimlərdə iştirak edirəm və əlbəttə ki, hər birimiz üçün Azərbaycanı təmsil etmə bu böyük bir fəxridir və şərəfdir. Guess who's the daddy? Don't wanna fall for